Dünyada elə qadınlar var ki, uca Allah ideal bir yaradılış yaratmaq qərarına gələn kimi onlara hər şeyi, ağlı, gözəllik və cəsarət verib. Onlara bir çox kişinin xəyal etmədiyi cəsarət verilir. Lakin hər hansı bir şəraitdə əsl qadın olaraq qalmağı bacarırlar. Mərhəmətli, mehriban və inanılmaz dərəcədə gözəl. Bu nadir qadınlardan biri də Azərbaycanlı Ziba Qaniyeva olub. Ziba Qaniyeva 1923-cü il avqustun 20-sində Şamaxıda anadan olub. Əslən Azərbaycanlı olan atası Paşa Qaniyev müəllim və tərcüməçi, anası isə özbək idi. O, 14 yaşında yetimə çevrilmişdi. 1937-ci ildə onun anasını repressiya etdilər. Atası isə Zibanın həyatını xilas etmək üçün ondan məcburi imtina etdi. Ziba Daşkəndə daşınır. Burada o, Özbəkistan Filarmoniyasının Xoreografiya şöbəsinə daxil olur. O, 1940-cı ildə Moskvaya gedir və Teatr Sənəti Dövlət İnstitutuna Aktyorluq Fakültəsinə daxil olur. Amma başlayan 2-ci Dünya Müharibəsi onun bütün planlarını alt üst edir. Müharibənin ilk günlərində 100 minlərlə digər tələbə kimi Ziba da hərbi komissarlığa, cəbhəyə getmək üçün müraciət edir. Ziba tibb bacısı peşəsini öyrənir, cərrahlara kömək edir, yaraları sarıyırdı. Ziba Qaniyeva qısa müddətdə atıcılıq kurslarına göndərilir. O, burada pulemyotla davranmağı və snayperli atıcılığı öyrənir, kəşfə sənəti ilə tanış olur. O, maska xalat geyinib bütün gecəni məşq edir, optik nişanlı tüfəngin sirlərini öyrənirdi. Xizəşdə gəzir, sambo fəndlərinə yiyələnmişdi. 1941-ci ilin oktyabrın 16-sında Fəhlə kəndli Qızıl Ordusuna qoşulur. Leningrad və Şimal-Qərb istiqamətində döyüşüb. Taburda rasiyası kəşfiyyatçı kimi düşmən arxasına keçərək rasiya ilə vacib məlumatları ötürürdü və düşmən haqqında xəbərlər verirdi. Diviziyasının ən yaxşı snayper hesab edilirdi. 1942-ci ilin yazında diviziyanın heyətində Şimal-Qərb cəbhəsinə gəldi və aktiv döyüşlərdə iştirak edirdi. Döyüşçü rəfiqəsi Nina Salavey ilə birgə Komsomol Ziba Qaniyeva bölmədə snayper hərəkatının təşəbbüskarı idi. 151-ci Mota Atıcı Kəşfiyyat Batalyonunun snayper kəşfiyyatçısı Ziba Qaniyeva Leningrad vilayətinin Çerniyo-Ojesti, Luneva, Diagilyov kəndləri ərazisində 1942-ci ilin aprel ayının 12-sindən may ayının 23-nə qədər fəaliyyət göstərib. Bu müddət ərzində 20 alman məhv edib. Bunlardan ikisi zabit idi. Murmant Sevanın Böyük Vətən Müharibəsində Sovet Qadınları kitabına görə Ziba Qaniyeva qısa müddətdə 21 nəfər faşisti məhv etmişdi. Rəssam Tahir Salahov öz xatirələrində yazır. Ziba Qaniyeva mənə demişdi, Tahir, mən 129 faşist məhv etmişəm. 1942-ci ilin yazında bizim taburun hücumu başa çatdı. Biz Ziba ilə bərabər müvəqqəti sakitlikdən istifadə edərək snayperovi ilə əsaslı məşq etmək qərarına gəldik. Mövqeylərimizdə 10 metrlər aralıda Hitlerçi əskərlər yerləşirdi və səngərlərini möhkəmlədirdilər. Onlar özlərinə çox arxain davranırdılar. Biz mövqeyi seçərək məqsədimizi təyin etdik. Bərabər atəş açdıq və iki faşist eyni anda öldürüldü. 1942-ci ilin may ayının 23-də Ziba Qaniyeva Leningrad vilayətinin Molvatski rayonunun Balşoya-Vragova kəndi uğrunda gedən döyüşlərdə xüsusilə seçildi. Balşoya-Vragova kəndinin qarnizonu üzrə snayper atəş açmaq tapşırığını alan Qaniyeva kəndin şərqindəki yüksəkliklərə qalxdı. Tank dağımının hücumundan sonra düşmən geri çəkilməyə başladı. O, 9 döyüşçüdən ibarət qrup təşkil edərək geri çəkilən düşməni atəşə tutdu. Özü irəl keçərək isə 6 alman öldürdü. Bu zaman isə kəndin özündə sovet döyüşçüləri hücuma keçmişdilər. Qaniyevadan onlara yardım etməsi barədə xahiş edildi. Daha 6 döyüşçü götürərək qrupunu yardım apardı. Kəndə doğru irəlləyərkən Zibanın dəstəsi dağılmış binada mövqe tutmuş avtomatçı tərəfindən atəşə tutuldu. Amma Ziba özünü itirmədi. Düşmənin arxasına keçərək onu güllələdi. Bu zaman isə güclü bombardıman başladı və Qaniyeva qəlpə yarası aldı. Tezliklə düşmən kənddən çıxarıldı. Yarasına sarğı qoyulan kimi Qaniyeva alay komandirinə məruz edildi. Cəsarətli komsomolçunun şücayəti Sovet İttifaqı boyunca yayılmışdı. Bütün mərkəzi və yerli qəzetlərdə Ziba Qaniyevanın fotoşəkli yerləşdirilib və onun 20 faşistli snayperlə vurulması qeyd olunurdu. Alman qoşunlarının Qafqazın və Bakı neftinin zənginliyinə can atmasını görən Ziba, anaları, bacıları və qızları vətəni müdafiə etmək üçün ayağa qalxmağa səsləyirdi. 1942-ci ildə Robotnista jurnalının 19-cu və 20-ci sayında onun müraciəti dərc edilmişdir.
Bu döyüşdə göstərdiyi qəhrəmanlığa görə Şimal-Qərb cəbhəsinin qoşunlarının 1942-ci il 16 iyul tarixli 0869 nömrəli əmrinə əsasən snayper kəşfiyyatçı Ziba Qaniyeva Qırmızı Bayraq Ordeni ilə təltif edildi. 1942-ci ildə Ziba ağır yaralandı. Lakin onu öz həyatlarını təhlükə altına alan döyüş yoldaşları Fyodor Kirilov, Yakov Kalyoka və Nina Salavey döyüş meydanından xilas edə bildi. Zibanı təyyarı ilə Moskvaya yolladılar. Xəstəxanada Zibanı SSR Ali Soveti Rəyasət Heyətinin sədri Nikolay Mikhailovich Shvernik və onun həyat yoldaşı Maria Fyodorovna Shvernik amiliyə götürdülər. Moskva qospitalında işləyən Maria Fyodorovna sözün əsil mənasında Zibanın həyatını xilas etdi, çünki Ziba qan zəhərlənməsindən ölə bilərdi. 11 ay Maria Fyodorovna onun yatağının yanından çəkilmədi. O ayağa qalxandı isə yaşla dolmuş gözlərini ona dikərək dedi. Bütün normal qadınlar övladını 9 ay bətnində gəzdirir. Mən isə sənə 11 ay keşiş çəkdim. Beləcə Ziba Nikolay Mikhailovichin və Maria Fyodorovnanın qızı oldu. Böyük Vətən müharibəsi illərində o 129 faşist məhv edib. Göstərdiyi qəhrəmanlıq və şücaətə görə Qırmızı Ulduz Ordeni və Moskvanın müdafiəsinə görə medalı ilə təltif edilib. O, Sovet İttifaqı qəhrəmanı adına layiq görülə bilərdi, amma onun anası repressiya qurbanı olduğu üçün mükafat vərəqi doldurulmamış qaldı. Müalicədən sonra cəbhəyə qayıtdı, ikinci dəfə yaralanandan sonra isə 2 ilə yaxın müddəti qospitalda keçirdi, tərxis edildi və artıq 50 olduğundan bir daha döyüşlərdə iştirak etmədi. O, 1945-ci ildə özbək rejissor Nəbi Qəniyevin Tahir və Zöhrə filmində aşıq olmuş şəhzadə Muahim rolunda çəkilir. Yunuşa, kto vy? Za što vas brosili v vodu? Moje ime Tahir. Tahir? Vas nel naivu. Tahir. İkinci Dünya Müharibəsində qələbədən sonra məşhur diplomat, SSR-nin Türkiyədə müvəqqəti səfiri olan Tofiq Qədirovla ailə qurdu. O, həyat yoldaşı ilə Moskvaya qayıtdı və Marat adlı oğlu oldu. 1955-1956-cı illərdə Bakı Ali Partiya Məktəbində Dil və Ədəbiyyat Kafedrasının müdiri işləmişdir. 1956-cı ildə Hind fəlsəfəsinə maraq göstərir və Moskva Şərqşünaslıq İnstitutuna daxil olur. Daha sonra Hindistanın paytaxtı Dehli yaxınlığındakı Aliqax şəhərindəki universitetdə Urdu dilini öyrənir. Ziba hətta Cavahirəl Nehrunun və İndira Qandinin qonağı da olur. Daha sonra Ziba uzun illər Ankarada yaşamış və qadınların yer üzündə sülh uğrunda mübarizə hərəkatında iştirak etmişdir. Tahir Salahovla tanışdığı və böyük dostluğu da Moskvada başlamışdı. O, Ziba Qaniyevanın şəklini də çəkmişdir. Heykəltaraş Cəlal Qaryağdı da ona Snayper Ziba Qaniyeva əsərini həsr etmişdi. 1985-ci ildə 1-ci dərəcəli Vətən Müharibəsi Ordeni ilə təltif edildi. Ziba Qaniyeva 2010-cu ildə Moskvada vəfat edib.